Buraxılışımız davam edir. Bugün Azərbaycan İdman Jurnalistləri Federasiyasının təqdimatı olub ətraflı indi izləyəcəyiniz sujetdə. Milli Olimpiya Komitəsində keçirilən tədbirdə MOK-un baş katibi Ağacan Abiyev, Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov və Federasiyanın rəhbəri Qabil Mehdiyev iştirak edib. Tədbiri giriş sözü ilə açan Fərid Mansurov belə bir federasiyanın yaradılmasına ehtiyac duyulduğunu vurğulayıb. O qeyd edib ki, idman mediasında ciddi problemlər var, yeni yaradılan federasiya gələcəkdə bu sahənin inkişafına kömək edəcək. Daha sonra çıxış edən Qabil Mehdiyev idman mediasının problemlərinin aradan qaldırılmasına çalışacaqlarını deyib. Sitat: İdman mediası ölkə mediasının ən böyük qoludur. Əlbəttə, sponsor tapmaq üçün işlər aparacağıq. Çalışacağıq ki, ən çox oxunan media qurumu bizim federasiya vasitəsilə özünü maliyyələşdirə bilsin. Statın sonu. Əziz dostlar, idman haqqında bugünlük bu qədər. Sabah yenidən görüşəcəyik. Sırada isə Aytən Süleyman.